Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilər, hamınızı xoş gördük. Bəli, vaxt gəldi, vədə tamam oldu. 2026-cı il Çılğın At ilində 12 bürcün və 12 ilin nələr vəd edir? 12 bürc altında doğulanlara və 12 il. Bilirsiniz ki, 12 bürc olduğu kimi 12 dənə də il var. Həm bürcümüz, həm ilimiz daha da yaxşı olmağa bizi ilimiz vadar edir. Ona görə də birinci bürclərdən başlayıram. Əgər çoxlu like olarsa, baxış olarsa və bəyənmələr, paylaşmalar olarsa, kommentlər çox olarsa, bir 12 bürcləri başlayıb sizə paylaşandan sonra artıq illərinizə keçəcəm. Və biləcəksiniz ki, 2025-ci il düz 2027-ci ilin fevral ayının 19'una kimi nələr gözləyir bu bürc altında doğulanları və bu illər altında doğulan insanları. Ona görə də xahiş edirəm. Bax, orada plus işarəsi var. O plusu bir balaca toxunun və abunə olun mənim səhifəmə. Və siz də mənim izləyicim olasınız ki, canlı açanda da hamınız sual verə biləsiniz və sizi məlumatlandıra bilim. Və heç bir səhifədə, heç bir saytda olmayan bürclər haqqında məlumat yalnız İlham Mirzəyev Official'da olacaq. Ona görə də abunə olun, komment yazın, bəyənin, paylaşın. Xahiş edirəm. Bax, orada ilk öncə barmağınızı basırsınız, pilusu. İnşallah. Qoç bürcü altında doğulanlar, sizə quzu kəsərəm, biraz yaxın oturun. Qoçlar ürəkdir, qoçlar candır. Qoçlar cana dərmandır. Ona görə də birinci başlayıram. Qoç bürcü altında doğulanların hansı bürclərlə daha nigahda daha uğurlu ola bilər. Qoç bürcü altında doğulan insanlar Oğlaq, Xərçəng və Balıqlar bürcü altında doğulanlarla nigahları daha uğurlu olar. Oğlaq bürcü, Xərçəng bürcü və Balıqlar bürcü altında doğulanlarla Qoç bürcü altında doğulanların nigahları daha uğurlu olar. Mən demirəm o birisilərlə ola bilməz. Amma ən uğurlu bu üçlə ola bilər və qoçun elə qoçlarla da uğurlu ola bilər. Kim deyirsə iki qoçun başı bir qazanda qaynamır, səhv fikirdədir. İki qoç bir-birinə sevgi verir, enerji verir, özə müsbət enerji verir. İki qoçdan çox gözəl ər-arvad olar, iki qoçdan çox gözəl sevgili olar və iki qoç çox gözəl biznes yarada bilər, uğur əldə edə bilər. Ona görə də qoçlar özünüzdən və dediyim bürclərdən müğayət olun. Və qoç bürcü altında doğulan insanların ən uğurlu günü cümədir. Müqəddəs cümə sizin uğurlu gününüzdür. Ən sevimli və düşərli rəqəminiz 6'dır. Və ən sevimli sizin talismanınız, sizə uğur gətirən, ruzi bərəkət gətirən və mənfi enerjidən uzaq olub, müsbət enerji gətirən isə məsumluq rəmzi olan brilliant daşıdır. Xanımlar qızılda, kişilər isə gümüşdə bir balaca, bax balaca bir dənə brilliant daşı saxlasanız uğur əldə eləyə bilərsiniz. Qoç bürcü altında doğulan insanlar çox mərhəmətli insanlar olur, uğurlu insanlar olur və qoç bürcü altında doğulan kişilər biraz şor gözlü, gəzəyərdir və açıq etiraf edirəm. Ancaq əli açıq, səxavətli, ondan sonra necə deyim, insana dəyər verən, yaxşı dost və qoç bürcü altında doğulan bir bəylə dost olursansa, ölümə də geçsə səninlə bir yerdə gedəcək. Çünki səni atmayacaq və səninlə həmişə gözəl dost olacaq. Amma sevgidə qoç bürcü altında doğulan kişilər çox çılğın, ehtiraslı və bir balaca ora-bura meyillidir. Ta açıqlamıram. Amma qoç bürcü altında doğulan xanımlar vəfalıdır, sədaqətlidir. Qoç bürcü altında doğulan xanımları niyə görə sevmirlər? Çünki onlar heç kimə əyilmirlər, yaltaqlanmırlar və hamıya qarşı mərhəmətlidirlər, ağ qaranında qara deyirlər. Qoç bürcü altında doğulan insanlar 72% sabından istifadə eləmirlər. Ona görə də qoç bürcü altında doğulan xanımlar, əgər qoç bürcü altında doğulan xanımsansa, sağ çiynində kişi yükü, sol çiynində də qadın yükü olacaq. Həmişə əzab, əziyyət, zəhmət, ondan sonra sözün düzün deməyə görə başı bəlalı qoç bürcü altında doğulan xanımlar. Allah sizi xoşbəxt eləsin. Amma 2026-cı il Aprel ayının ortalarından başlayaraq Qoç bürcü altında doğulan insanları uğurlu, ruzulu və gözəl günlər gözləyir. Qoç bürcü altında doğulan
Beyler və xanımlar, gözünüz aydın olsun. Artıq uğur sizinlədir. Biznes sizinlədir. Sevgi sizinlədir. Hətta Qoç burcu doğulan xanımlar və beylərə, subay xanımlar və beylərə və yaxud da ailəli olub, ailəsi dağılmış xanımlar və beylərə, onlar da subay gedirlər. Onlara gözəl ailə həyatı, sevgi və romantik bir il bəxş eləyir. Və Qoç burcu doğulan insanlar öz bizneslərini, öz karyeralarını istər təhsildə, istər elmdə davam etdirə bilərsiniz. Və çalışın ki, 2026-cı ilin sonuna qədər və 2027-ci ilin fevral ayının 19-na kimi bütün işlərinizi bitirəsiniz və çox vaxt Qoç burcu doğulan xanımlar elçi gələndə ay gedim, getməyim, bu belədir, bu belədir və Qoç burcu doğulan xanımlar bəzən ağ at üstündə şəhzadə axtarırlar. Amma yox. Siz ürəyinizə yatana hə deyin və işləriniz uğurlu da xeyirli də olacaq. Və mən onu deyə bilərəm ki, 2026-cı il Qoç burcu altında doğulanlar üçün çox möhtəşəm illərdən biri olacaq. Hansı ki illərlə arzuladığınız, lakin o arzuya nail ola bilmədiyiniz arzular sizi gözləyir. Və bu ilin açarı demək olar Qoç burcu altında doğulanların, bəylərin və xanımların əlində olacaq. İnşallah bağlı qapılarınızı açıb istədiyiniz məqama çatacaqsınız. Ona görə də bundan sonra isə gələcək Buğa burcu altına doğulanlar, Buğa burcu altına doğulanlar siz də bəyənin, like eləyin və çoxlu yorumlar yazın, kommentlər yazın və inşallah ki, gələn dəfə Qoç burcu altına doğulan xanımlar və bəylər haqqında danışacağım. Həm xarakterlərin, həm də ki bürcləri haqqında. Ona görə də xahiş edirəm 12 bürcün 12-sindən də hamınız bu kimin qarşısına çıxdısa, kim bəyənirsə Allahdan hamınıza ruzi bərəkət, can sağlığı arzu edirəm. Hamınız bəyənin və səhifəmə abunə olun. Orada plus işarəsi var və yaxud da takip yazılır. Takip edin, bəyənin, kommentlər yazın və mənim səhifəmə abunə olun ki, səhifəmizi daha da böyüdək və tez-tez canlılar açıb bürclər, illər və psixoloji problemlər haqqında sizə məlumatlar verim. Allah emanında Qoç burcu altında doğulanlar, sizi sevirəm, öpürəm. Haydi! Eşq olsun qoçlara.